قال فبعزتك لأغوينهم أجمعين إلا عبادك منهم. الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين أما بعد. Bir daha əziz qardaşlar, xoş gördük. Bugünkü götürəcəyimiz mövzu azdır. İnşallah faydalı olar. Bu kitabı inşallah niyyətimizdə var qutarmaq. Kitab balaca kitabdır. Kitabın adı Əl-Mühasəbə. Kitabın adı nədir? Yox, bugün yox. Bugün yox, inşallah gələcəkdə. Əl-Mühasəbə, yəni nəfsi hesaba çəkmək barəsində. Baxaq, bu kitabın ehtiva etdiyi mövzular nədən ibarət? Birinci müqəddimə verir kitaba. İkinci olaraqdan aslul mühasəbə, mühasəbə, nəfsi hesaba çəkmənin əsli nədir? Ən-nəfsu və əmradih, nəfs və onun xəstəlikləri mövzusu ehtiva edir. Keyfiyyət-i mühasəbə, bildik nəfs pislikləri əmr edir, nəfsi mühasəbə etmək lazım, hesaba çəkmək lazım və bu necədir, keyfiyyəti necədir? Sonra isə thəmarat-i mühasəbə, nəfsi hesaba çəkməyin nə kimi sənə səmərələr verə bilər, nə qazanc əldə edə bilərsən nəfsi hesaba çəkməklə. Sonra mən illəzi yuhasibu nəfsəhu, sonra deyir ki, kimlər öz nəfsini hesaba çəkə bilər, kimlər nəfsini hesaba çəkənlər. Sonra ənva'u muhasabati nəfsi alə əmələ salihə, daima deyək ki, hesaba çəkmək biz bəzən pislikləri ola bilərdik, günah əməllərə hesaba çəkə bilərik və bəzən də insanın etdiyi salih əməllərinə görə də öz nəfsini hesaba çəkə bilər. Sonra mu'inət və əl-mühasəbə, insan nəfsini hesaba çəkməyə yardım edəcək unsurlar, amillər. Min əynə nəbdə fi mühasəbət nəfs, bildik ki, insan nəfsini hesaba çəkməlidir və necə olmalıdır və hardan başlamalıyıq. Sonraki mövzu nədir? Birinci olaraqdan, ilk olaraqdan haradan başlamalıq, sonra muaqabətun nəfs, nəfsi islah olmursa, nəfs islah olmursa, əhilləşmirsə, onu cəzalandırmaq bu kimi. Sonra suvaru muhasəbətə salihəli ənfusim, sonra axırda deyir ki, yəni salih kimsələrin öz nəfslərini hesaba çəkmək barəsində olan əqvalları, qövülləri. Sonra xatimə gəlir, sonra ixtifər fəhmək. Sonra deyir, bu mövzular barəsində axırda imtihan olunacaqsınız. Bu mövzular barəsində axırda nə olacaqsınız? İmtihan olunacaqsınız, diqqətli olun. Müqəddimədə deyilir ki, فَاِنَ مُحَاسَبَةِ نَفْسِ طَرِيقَةِ الْمُؤْمِنِينَ İnsan nəfsini hesaba kimlər çəkər? Yalnız müminlər nəfsini hesaba çəkər. وَسِمَةُ الْمُوَحِّدِينَ Bu da müvahhidləri, yəni tövhid əhlinin simasıdır. Və unvanı xaşi'in, Allahdan qorxanların da dayandığı ünvanıdır. Fəl mü'minu muttaqin li rabbih, mömin kimsə Rəbbindən qorxan, muhasibu li nəfsihi və mustaghfiru zənbih, nəfsini hesaba çəkən və günahına görə Allahdan istiğfar, məğfirət diləyən. Nəfsi hesaba çəkmək başa düşüldü də. Yəni mən nəyə görə bunu etdim? Və yaxud da ki, bunu etdim, bunu daha yaxşı edə bilərdim. Bu kimi, yəni nəfsi hesaba çəkmək deyildikdə bu nəzərə tutulur. Ya'ləm ənnən nəfsə xataruha azim. İnsan bilməlidir ki, nəfsi buraxması, cülovlamaması, ona belə sərbəst buraxması həqiqətən çox təhlükəlidir. Və dəuhu və xim. Xəstəliyi nədir? Qalıcıdır. Və məkruha kəbir. Onun sənə quracağı hilələr, təhlükəsi çox şiddətlidir, pisdir. Və şərruha mustatir və onun həm özün üçün olsun, həm də başqaları üçün yaydığı fitnələr insana çox zərər verə bilər. Yəni şərruha mustatir, yəni şərri yayıcıdır. Fəhi əmmarotun bissu. İnsan bilmək ki, nəfs üç şeydən birisi olmalıdır. Ya xeyri tövsiyə etməlidir, ya pisi, ya da ki, ya xeyri, ya da pisə. İkisi arasında qalmalıdır. Nə üçün, belə deyək də, ya xeyir təfsir etməlidir nəfsinə, insana ki, nə üçün xeyirlərdən məhrum qalırsan və yaxud da ki, nəfsini buraxmalısan, insan nəfsini buraxmalıdır, ancaq nəfs ona hakimdir. Bu da iki cürdür. Ya insan nəfsə hakimdir, ya nəfs insana hakimdir. Bu, ikincisi ən pisidir. Ya da ki, nəfs etdiyi əməllər barəsində insan nəfsini hesaba çəkməlidir. Nə üçün etmədim, etsəm daha yaxşı olar bu kimi.
Bilmeli ki insan nefs əsl olaraqdan, əsl olaraqdan insanın nefsi insana pislikləri əmr edir. Bu əsl olaraqdan budur. İnsanın nefsi insana pislikləri əmr edir. Meyyaratun ilə l-həva. Nəfs daima xoşa gələn, yəni bu şəriəti, burada nəfsə xoşa gələn dedikdə, yəni şəriəti, dinə müxarif olan şeylərə meyilli var. Nəfs daha çox sevir. Aydındır. Günaha da belə deyək, günaha daha çox meyilli var. Məsələn, 100 halal içərisində insan baxsan, bir dənə harama qaçır. Çünki nəfs nədir? Əgər onu cülov olmasan, tutmasan, səni həlakə sürüklüyür. Dəiyyətun ilə cəhil, cahilliqə dəvət edir, qaidətun ilə həlak, həlakə, uçurma sürüklüyür. İllə mən rahim, sonra Allah tərəfə istinabladır ki, yəni nəfs bildik ki, insana pisliklə əmr edəndir, axırda isə, yəni bundan kim xaricdir, bundan kim müstisnadır, lakin müstisna olanlar Allahın onlara rəhmətli kimsələrdir. Fələtüd qəqillə həvəhə li ənhə dəiyyət ilə duğiyyən, onu tərk etməməlidir. Onu tərk etsə, cülovlamasa, ona hakim olmasa, onu pisliklərə, duğyana sürükləyəcəkdir. Mən ata'əhə qadətu iləni qabaih. Kim nəfsinə hakim olmazsa, onu rəzilliyə, pisliklərə sürükləyər. Axırda onu həlakə sürükləyər. Və dədə yənbəqə ələl əbdə ən yüzəy, ən yedir nəfsə qabıl ən yüzən. Bunun üçün də mömin bir kimsəyə nə lazımdır? Nəfsini özü hesaba çəkilməzdən öncə hesaba çəksin. Yəni, qiyamət günündəki tərəzi qoyulmadan öncə, əməllər çəkilməzdən öncə öz nəfsini hesaba çəksin. Çünki bu dünyada nəfsini hesaba çəkən axirətdəki hesabı rahatlaşar. Və yuhasəbə qabl ən yuhasəbə və yuhasibəhə qabl ən yuhasəb və yetəzəyyənə və yetəhəyyəli arz alə Allahi subhanahu wa ta'ala. İnsan nəfsini eləməlidir? Hesaba çəkməlidir, tərəziyə qoymalı nəfsini, bugün nə əməl etdim, sabah nə əməl etdim, kəşk ki, bu əməlləri edər, bu kimi öz nəfsini hesaba çəkməlidir. Bu, müqəddim olaraq belə deyilir. Asr mühasəbə dedik, asr mühasəbə nədir? Əmər Allah subhanahu ibadəhu bi mühasəbədi nəfsi. Allah subhanahu ta'alanın bir şey əmr etməsi o şeyin mühim olmasını bildirir bizə. Allah subhanahu wa ta'ala Haşr surasının 18-19 ayəsində buyurur ki: "Əuzü billahi minəşşeytanir racim. Ya eyyuhellezine amanu taqullaha və tənzur nefsun ma qaddamat li ghadin və taqullaha innallaha khabirun bima ta'malun. Və la takunu kellezine sallaha fa ansahum anfusuhum ulaika humul fasiqun." Deyərək Allah subhanahu wa ta'ala buyurdu ki: "Ey eyyuhellezine amanu." Bu da xitab olaraq müsəlmanlaradır. Bunlara xitab olaraqdan, çünki xitab orada ya yuhannas gəlir, ya yuhalkaf, kuffar gəlir, ya yuhal kafir, məsəl üçün, kafirləri xitab olaraqdan, ya əhləl kitab. Xitablar müxtəlifdir Quranda. Hər qövmə özünə xas olan xitablar var. Burada da Allah subhanahu wa ta'ala müəyyən xeylər sadalayır və o xeyləri seçərək möminlərə verir. Deyir ki, ya yuhalladini əmin, ey iman gətirənlər, birinci adı Allahdan qorxu. Çünki hər bir işin başı Allahdan qorxmaqdır. Qorxmaq da nədir? Sənlə Allah arasında bir maneə qoymağın, yəni günahlar arasında bir maneə qoymağındır. Deyir ki, Allah subhanahu wa ta'ala, ey iman gətirənlər, Allahdan qorxun. وَلْتَنْظُرْ نَفْسُ مَا قَدَّمَتْ لِغَدِ Hər bir kimsə sabah üçün nə qazanacağına diqqət versin, diqqət edirsin, baxsın. وَاتَّقُ اللّٰهِ Allahdan qorxun, اِنَّ اللّٰهَ خَبِيرٌ بِمَا تَعْمَلُونَ Bilin ki, Allah subhanahu wa ta'ala etdiyiniz hər bir əməllərdən xəbərdardır. وَلَا تَكُونُ كَلَّذ۪ينَ نَسُوا اللّٰهَ فَاَنْسَهُمْ اَنْفُسَهُمْ Allah'ı unudub, sonra buna görə də Allah'ın o kəsləri unutduğu kimsələr kimi olmayın. Allah'ı unudublar və buna görə də Allah'ın onları unutduğu kimsələr kimi olmayın. اُولَٰئِكَ هُمُ الْفَاسِقُونَ deyirin Allah Teala ardından. Onlar kimlərdir? Onlar fasiklərdir. Onlar günahkarlardır deyə Allah subhanahu wa ta'ala bizə buyurur. Bu ayədə Allah Teala xitab aladı, möminlərə xitab etdi. Sonra bizə özündən qorxmağı, təqvanı götürməyimizi buyurdu. Sonra həmçinin nəfsi hesaba çəkməyi buyurdu Allah subhanahu wa ta'ala. Və sonra dedi ki, Allah Teala etdiyimiz hər bir əməldən xəbərdardır. Hər bir əməldən xəbərdar. İnsan bilsə ki, onun müdürü etdiyi bütün işlərdən xəbərdardır. Yəni hər bir işi bilir. Ya kamera vasitəsilə, elə ki, müəyyən kimsələr vasitəsilə ona xəbər çatdırır. İnsan bu zaman nə edir? İşini sərgələyir, gözəl edir,
hesabını güzel görür. Bu dünya ve lakin bil bizzat ki Allah subhanahu wa ta'ala her bir işi bilendir. Her bir işini haberdar. Bunun için insan etmeli, özünü yığıştırmalıdır. Ve bilmelidir ki ettiği her bir emri bilen Allah subhanahu wa ta'ala var. Sonraki ayda Allah subhanahu wa ta'ala ki Allah'ı unuttuğu kimseler kimi olmayın. Ve buna göre Allah subhanahu wa ta'ala ceza olarak da nedir? Onları özünü unutturur. Sonra kıyamet gününde onlar ne olur? Günahkar kimselerden olurlar. Yaqul ibn Sa'd rahimehullah taala ve rahmetullah aleyh ya'murullah taala ibadehu al-mu'minin bima yujibuhu al-iman ve yaqtadihi man min luzum taqwahu sinu ve alani fi jami' ahvali. Allah subhanahu wa taala bu ayda bütün müminlere bütün hallarında her bir hal ister gizli ister aşkarda imanı vacip edecek emelleri etmesini emredir. Senin imanını kaldıracak, imanını getirecek, yani imanını üzüğe lazım edecek, iman getirmeyle senin haramlardan uzaklaşmağın. Yani bu şeyde Allah subhanahu wa ta'ala bizlere emredir. Daima her bir halde, ister gizliğinde, ister aşkarda olsun. وَاَنْ يُرَاعَ مَا اَمَرَ اللّٰهِ بِهِ مِنْ اَوَامِنِ وَشَرَائِهِ وَحُدُودِهِ. Ve Allah subhanahu wa ta'ala bu ayette de hemçinin bizlere fert olaraktan, ister cemiyet olaraktan Allah'ın emirlerine, şeriatine, hüdudları, hedlerine, hüdudlarına riayet etmemizi, emir etmemizi buyurur Allah subhanahu wa ta'ala. وَيَنْظُرُ مَا لَهُمْ وَمَا عَلَيْهِمْ. İnsan bakmalı emellerinde onun için neler var ve lehine ve aleyhine olan emelleri insan dikkat etmelidir. Ki bu emeli etsem sonrasında ne yatır, ne var, ne mükafat var. وَمَاذَا حَصَلُ عَلَيْهِ مِنَ الْاَعْمَالِ الَّتِي تَنْفَعْهُمْ وَاَوْ تَضُرُّهُمْ يَوْمَ الْقِيَامَةِ. Bu yani muhasebe-i nefsi hesaba dahildir ki insan fikirleşmelidir, düşünmelidir. Daima insan muhasebe etmelidir. Mesela şimdi dünyalık işlerimizde muhasebemiz güçlüdür, yakışıdır inşallah. Mesela müayen kadar kazancımız var. Bunu biz ay ahir olanda, onu elde ettiğimizde hansı yerler sarf etmeliyik, hansı yerler sarf etmeliyik falan filan yerine bu çatacak. Bu gibi özü neyse, muhasebe ediysen, bugün ne kadar kazandım ve bu kazancı ne hara sarf etsem veya hansı işlere el atsam daha hayırlı olur ve bunun için de bu dünyalık iş, bu bir yana. İkinci yan olaraktan insan ahiretine hayır verecek. Ahiretine hayır verecek. Emelleri hesaba çekmeli. Ve inne fe innahum iza ja'alu al-akhira nasfa a'yunihim ve qiblata qulubihim ve ihtamu bil maqam biha. İnsan eğer maksadını, gayesini ahiret ederse, kıble ederse yani megamı olaraktan, yani gideceği olaraktan kıyametini, ahiretini hesabını fikirleşerse bu zaman ne edecek? Emellerini hesaba çekecek. Emellerini düzene salacak. Allah razı olsun. Tüm abi. İçtihadu fi ketil e'mal musiletin ileyhe ve tasfiyetihâ minel kavati'i vel avâiqi leti tuqifuhum anessir ev ta'uquhum ev tasarrufuhum. Demek insan nefsini hesaba çektikte ne elemeldi, ne etmeldi? Pisliklerden nefsini hesaba çektiğinde pisliklerden ahiretine zarar verecek, hiçbir kazanç elde etmeyecek emellerden, meşguliyetlerden özünü yayındırmalıdır. Ne etmeli? Daima dünyasında özüne fayda verdiği şeylerin dalında kaçtığı kimi hemşinin ahiretine fayda verecek emellerden dalınca kaçmalıdır. Sonra diyor ki وَبِهَذِهِ الْآيَةِ الْكَرِيمَةِ وَهَذِهِ الْآيَةُ الْكَرِيمَةُ أَصْلٌ فِي مُحَازَبَةِ الْعَبْدِ نَفْسَهُ. Dediğimiz gibi bu ayet evvelki Haşr suresinin 18. 19. ayeti ne insanın nefsini hesaba çekmesinin nice mühim insan hayatında esil olaraktan yani menbe olaraktan menbe olduğunu bildirir. وَأَنَّهُ يَنْبَغِ لَهُ أَنْ يَتَفَقَّدَهَا فَإِذَا رَأَى زَلَلًا تَدَارَكَ بِالْإِقْلَاعُ عَنْهُ. Daima insan etmeldi. Nefsini yani iki gözünün arasında etmeldi. Daima fikirleşmeldi. Onu ələkdən keçirmeldi. Baxmalıdır. Nə var mənim hayatımda? Nədə mən səhlənkarım? Hansı əməlləri mən lazımınca yerinə edə bilmirəm?
Əgər onda naqislik görərsə, nə etməlidir? Onun islahı üçün, düzəltməsi üçün çalışmalıdır. Bu da nəyin olur? Təvbətün nəsuha. Gözəl salih, nəsuh tövbə ilə, səmimi tövbə ilə və nəfsinin bu vəziyyətə gətirib çıxartan əməllərdən uzaqlaşmalıdır. Bu da həmçinin nəfsin mühasibə daxildir. Və in ra'a nəfsəhu muqassirən əv əmr fi əmri min əvamirillah bədə cəhdəhu. Baxmalıdır insan, gəl nəfsim Allahın əmirlərinə qarşı laqeyddir mi? Nəsə səhlənkarlıq var mı? Əgər varsa, onu düzəltməsi ilə məşğul olmalıdır. Və istə'an bi rabbihi fi təkminihi və tətmimihi və itqanihi. Bunun üçün insan özünə arxan olmamalıdır. Bununla da, bunda da bu olsa belə, yəni öz nəfsini hesaba çəkmək belə olsa, Allahdan bunun üçün yardım istəməlidir. Ya Rab, ya Rab, nəfsim əmmaratun bisu, nəfsim mənə pisliklər əmr edir. Bu günahlarda davam etdim, çəkinə bilmirəm. Nə etməliyim? Allah mənə yardım et. Bu kimi şeylərlə Allahdan daima yardım istəməlidir. Və yuqayyisu beynəm Mənənillahi aleyhi bi ihsani və beyni təqsirihi. İnsan daima Allahın ona verdiyi nimətləri ilə onun Allah'a olan asiklərini qarşı-qarşıya gətirməlidir. Allah mənə bunları verib, müəyyən mükafatları verib, lakin mən Allah'a filan-filan günahlar edirəm. Bu da axırda insanın nəfsini islaha, axırda yəni islaha gətirməsinə səbəb olacaq amillərdəndir. والحرمان كل الحرمان أن يغفل العبد من هذا عن هذه الأمر محرومیت bütün məhrumiyyət olsun ki o insana ki o nəfsini düzəltməkdən nəfsini islahdan uzaqdır. ويشابه قوم نسوا الله وغفلوا عن ذكره والقيام بحقه. Buna məhrumiyyət nədir insanın? Allah subhanahu taala ayədə keçdiyi kimi Allah'ın zikrini unutmasıyla Allah'ın onları unutmasına gətirib çıxardır. İnsan nə deyir? Allah'ın zikrindən qafil qalarsa, nəfsini hesaba çəkməzsə, yaxşı əməllərdə can atmazsa, həris olmazsa, qafil kimsələrdən var və qafil kimsələrdən də Allah Taala əvvəlki dediyi kimi Allah Taala özünü unutan kimsələri də özü unudar. وَأَقْبَلُوا عَلَى حُظُوظِهِ أَنْفُزِهِمْ وَشَوَاتِهَا فَلَمْ يَنْجُوا وَلَمْ يَحْسُلُوا عَلَى طَائِلٍ بَلْ أَنْسَاهُمُ اللَّهُ مَصَالِحَ أَنْفُسِهِمْ وَأَغْفَلَهُمْ عَنْ مَنَافِعِهِمْ وَفَوَائِدِهِمْ. Yəni onların mükafatı olaraq da nədir? El-cezâ'u min cinsil amel olaraq da deyilir ki, yəni əməlin mükafatı etdiyin əmələ görədir də. Yəni cəza əməlin növünə görədirsə, sən Allahı unutdun, Allahın xatırlanmağından, istər namaz olsun və yaxud da ki, günahlardan uzaqlaşmaq olsun, Allahı unutdunsa, Allah Taala sənə bu dünyadakı verəcək xeyir əməllərdə də və yaxud da sənə verəcək faydalar da sən unutacaq. Fəsara əmruhu faradan, bununla əməlləri nə olacaqdır? Kəsad olacaq. Bildiyimiz yəni, bəla olaraqdan bəla, bəzən insan məsələ üçün deyək ki, belə nəfsi hesaba deyək də, bir şeyin nemətdir, bir şey çox gəlirsə, ocaq aşıb daşırsa o nemət olmur. Məsələn, bir stəkan su, belə misal çəkək, nemət deyir. O töküb dağıldısa yerə, ocaq nemətdən çıxdı da, ocaq başqa fəsadlar da yer batdı. Həmçində, məsələ üçün deyək ki, yağışın yağması nemətdir, düz deyil. Əkin sahəsi üçün, heyvanlar üçün, bitkilər, hər şey, insan üçün başlıca səbəb. Bu çox olursa nə olur? Bizə fəlakətləri daha çox olur. Daşqınlar, sellər, su basmaları, hər şey. Bu da insan etməlidir. Fərd olaraq da hər kəs öz nəfsini başda mən olmaqla bəlkə mənə görədir. Ha, burada bu nəfsi hesaba çəkmək buradan başlayır. Bəlkə mən desəm ki, mənə görə bu qədər yağış yağar. Mənə görə bu qədər sel olar. Bu mənə görə deyil. Bu bir mən, bu bir sən, sən. Sən belə cəmiyyət olur, yəni heç kim nəfsini hesaba çəkmir. Lakin hər kəs özü bilsə ki, o əməl mənə görədir, bilmirsə, bəlkə səhə görədir. Misal üçün. Ayrındır. Yəni, insan daim etməli, nəfsini hesaba çəkməlidir. Nəfs hesab olmasa, yəni, necə deyirlər? Burada deyilir ki, yəni, nəfs nədir? Nəfs xain, belə deyək ki, xain düşmək, və yaxud da ki,
iki insan iş kurursa nefs o hain yoldaşa benziyor. O nefse hesaba çekmesen, onu yoklamasan ahırda seni de helak edecek, özü de helak olacak. Hemşe Allah subhanahu wa ta'ala nefsi hesabı çekmek barisindir ki ve kâle Allah ta'ala fi kitabihle aziz innel lezîne teqav اِذَا مَسَّهُمْ طَائِفَةٌ مِنَ الشَّيْطَانِ تَذَكَّرُوا فَاِذَا هُمْ مُبْصِرُونَ El-A'raf suresinin 201. ayetinde Allah subhanahu wa ta'ala dedi ki Allah'tan korkan kimseler onlara şeytandan bir vesvese gelirse. Bu da vesvese dedik de yani Allah'ın zikrine uzaklaş. Böyle diyor. Misal çekin. Allah'ın zikrine uzaklaş. Öyle diyor ki Allah'ın zikrine sehlenkarlık. Bize vesvese kimse gelip sana kullanması diyemezse fıçırlaması değil ha. Vesvese seni Allah'ın zikrinden uzaklaştırır. Namazlarda sehlenkarlığa yol verir. Ve bütün namaza gelmemesine meyen sebepler koyar ortaya. Bunlar hamsi neydi? Şeytanın vesvesesidir. Burada Allah Teala diyor ki اِنَّ الَّذ۪ينَ تَقَوْا Allah'tan korkan kimselere şeytandan bir vesvese geldikte تَذَكَّرُوا فَاِذَا هُمْ مُبْصِرُونَ Onlar hatırlayarlar derhal gerçekleri görürler diye Allah subhanahu wa ta'ala. Yani Allah'tan korkan kimse şeytandan bir vesvese gelirse onlar hatırlayar. Bu bana şeytanın vesvesesi değil. Şeytan bana Allah'ın hayrına, Allah'a ibadetten yayındırır. Hatırlayar ve açık aydın yani bunun şeytanın vesvesesinin ne olduğunu bilirler. فَوَسَفَ الْمُتَّقِينِ بِأَنَّهُمْ اِذَا أَصَابُوا شَيْئًا مِنَ السَّيِّئَاتِ بِتَسْوِيلِ الْإِبْلِيسِ لَهُمْ بِذَلِكْ فَذَكَرُوا وَرَجَعُوا اِلَى اللّٰهِ وَأَنَابُوا وَتَابُوا Allah subhanahu wa ta'ala bu ayede müttegilere, özünden korkan kimseleri ne adlandırdı, nice adlandırdı? Onlara şeytandan bir vesvese, iblisten bir vesvese geldikte hatırlayan olaraktan. Yani ona gelerek vesveseleri hatırlayan olaraktan adlandırdı ve o da ne etti? Hatırladıktan sonra Allah'a kayıttı. Burada yani derhal gerçekler gördüğü manası yani Allah'a kayıttı, Allah'a döndü ve Allah'a dönerekten tövbe etti. Ve hâzâ lâ yekûnu illâ bi muhâsebeti nefs alâ kulli mâ ta'meluh. Bu da insan ne zaman bu gerçekleri insan görebilir? Daima yani bu gerçeğe, bu megama insan ne zaman bu müttegi, bu megama ne zaman çatabilir insan? Daima insan nefsini hesaba çekerse bu megama çekebilir, çatabilir. İnsan daima nefsini hesaba çekir. Yakşı, pis, keyfiyet üzere. Ve Allah'tan korkursa ve ona bir vesvese geldiyse ve bir iki bu şeytandan ona gelen bir vesvesedir. Bu onu o kadar aldanmaz. Hemcin sünnede de Kur'an'da sünnede ve varid olmuş nefsi hesaba çekme barisinde hadiste dedi ki Şeddad İbn Aus radıyallahu anh dedi ki Peygamberimiz sallallahu aleyhi ve sellem demişti ki el keyfü men dâne nefsehu ve amel lima ba'del mevt. Ağıllı kimse o kimsedir ki nefsini hesaba çeker ve ölümden sonraki hayat için tedarik görür. Kâle Tirmizi o dâne nefsehu حاسب نفسه في الدنيا قبل أن يحاسب يوم القيامة. دان نفسه نفسه بتشكمك بارسنا. أبو عيسى الترمذي der ki قيامت günü gelmeden önce bu dünyada nefsini hesaba çeken kimse nezarete tutulur orada Peygamber sallallahu aleyhi ve sellem. Hadiste Hasan olaraktan Ebu İs el-Tirmizi rivayet eder. Hem içinde azm ulema ala vecib muhatab nefs ala fi ma leysa fi ma sef min el a'mal. Alimler icma etmişler ki insan vacip olarak alimler öten amellerin hesaba çekilmesine alimler bunun vacip olmasına icma etmişler. Ki vacipti. İnsan öten amellerini etmeldi, hesaba çekmeldi. Öz nefsini hesaba çekmeldi. Ve fi ma yestakbil minha. Hem için öten amellere hemsin karşı gelecek emellere nece edeceğine göre nefsini hesaba çekmenin vacip olduğunu bildirmiştir. Bununla vesile, bununla kifayetinde gelen mevzuda inşallah dediğimiz gibi em nefsu ve emradıha. Bugün yani dedik bugün götürümüz mügeddime ve asıl olarak bildik ki nefs daima insana pislikler emredir. Bundan kaçış yoktur.
Bundan kaçış yoxdur. Nəfs, insanın nəfsi daima insana pisliklə əmr edir. Sonra Allah da istisna edir ki, illə mən rahim, Allahın rəhmətliyi kimsələr istisnadır bundan. Və bunu Allahın rəhməti, bu istisnaya nə zaman insan daxil, insan nə zaman bu istisnaya daxil olur? Nəfsin hesaba çəkməklə, Allahdan qorxmaqla və yəni etdiyi və edəcəyi əməllərə etdiyi və edəcəyi əməlləri hesaba çəkməklə bu məqama çata bilər. Allah subhanahu wa ta'ala bizi, nəfsimizi daima hesaba çəkməyə nəsib etsin. Vaxt azdır. Bilmirik, yəni bugün buradayıq, sabah harada ola bilərik. Bugün torpaq üzərində gedən insan sabah bir saatdan torpaq altında da yata bilər. Bunun üçün insan gecikdirmədən nəfsini hesaba çəkməlidir. Yaxşı əməllər üzərə, istəyir pis əməllər üzərə. Ya Rabbi mənə yardım et. Daima insan əməl etdisə, onu öz nəfsindən bilməməlidir. Allahdan yardım olaraqdan bilməlidir. Ey Allahım, mənə yardım et ki, bax mən filan-filan əməllərdə səhlənkaram. Bax filan-filan əməllərdə bu müəyyən əməllər var, tərk edə bilmirəm. Tərk edə bilmirəm. Allah mənə yardım et. Allahım mənə yardım et. Aydındır. Allah subhanahu wa ta'ala bizləri eşli faydalarından etsin. Və sallallahu aleyhi ve sellem Muhammed və alə alihi və sahbihi və sellem.